Zəngin potensiala malik Azərbaycanda yol infrastrukturunun inkişafı mühüm prioritetlər sırasındadır. Ölkədə ən müasir nəqliyyat yol infrastrukturunun yaradılmasını qarşıya əsas hədəf kimi qoyan Prezident İlham Əliyev avtomobil yollarının yol qurğularının açılış mərasimlərində şəxsən iştirak edir, habelə işlərin gedişi ilə tanış olaraq öz dəyərli tapşırıq və tövsiyələrini verir. Sumqayıt şəhərində də müasir tələblərə cavab verən yolların yenidən qurulması mühüm əhəmiyyət kəsb edir. Nəqliyyatın maneəsiz hərəkətini təmin etmək üçün magistral və məhəllə daxil yollar asfaltlanır. Hazırda şəhərin Zülfəciyev küçəsində yenidən qurma işləri gedir. Uzunluğu 2 kilometrdən artıq olan yola asfalt örtüyü döşənir. Bugün Azərbaycan öz nailiyyətləri ilə dünya birliyində sayılıb seçilən, öz təşəbbüsləri və nəhəng iqtisadi layihələri ilə bütün bəşəriyyətə fayda verən dövlətlər sırasındadır. Ölkəmizin davamının inkişafına, xalqımızın rifahının yüksəlişinə xidmət edən, sürətlə yeniləşən və masirləşən avtomobil yol təsərrüfatı da müstəqil dövlətçiliyimizin çox mühüm nailiyyətlərindəndir. Bu sahədə Ulu Öndər Heydər Əliyevin müəyyənləşdirdiyi strategiyanı möhtərəm Prezident İlham Əliyev uğurla davam etdirərək dövrün tələblərinə, zamanın çağırışlarına uyğun olaraq daha da zənginləşdirib. Gülü Abbasova, Elbrus İsmayılov, Dünya TV.